Selam hürmetli tamaşaçılar, bugün yine de Bakı Üniversitesi videosunda müsaadim var Revi Şehir'de. Çoxdandır ki anıqları gedən, nəhayət ki bugün baş tutan rəhmətli Şəndəryanın tanıqları ilə görüşü müsaadim var verişində sizlərin ixtiyarına qeydəcək bugün. Və mən istərdim ki, artıq verişimizə start verək. Mən istərdim ki, tanıqlarımızın icazəsi ilə biz Şəndəryanın ruhunu bir dəqiqəlik yazıq. Mekanı cennet olsun. Amin. Ben isterdim ilk önce sözü Eşad Mənim size vereyim. Buyurun. Bir kelime söylemek isterdim ki benimle bağlılığım hakkında konuşmak isterdim ki benim rap'e bağlılığım 80'li yılların axırında oldu. Demek olar ki Azerbaycan'a ilk rap'in gelmeyi var demek isterdim. Mən ondan qabaq Şəndəryanı tanıyırdım. Amma mən cəhd edib bunu ana narkoz tərəfindən elədim. Və çox sevindim ki, ilk dəfə Azərbaycanı, Azərbaycana rapi anarın ifasında, Şəni tanıya-tanıya anarın ifasında rapi gəlsin. Ona çox sevindirəm. Amma mən bir kəndi bir aktör olaraq nə istədim ki, Yəni bu rapin gəlməsi sizin təkdiriniz? Bəli, mənim təkdirimdə və mən çox sevindim. Ondan qabaq Çingiz Mustafayev rap oxuyurdu. Qavuşlu parkda doğru deyirdim, bilənlər bilir, bilməyənlər. Mən deməkdə, amma əsas rapi açıq şəkildə cəmatı tanıdırım. Anar Nağılmaz oldu, mən bunu açıq etraf edirəm. Və Şəndərya da ilk dəfə 2008-ci ildən mənə elə gəldi ki, o keyf ilə mansı ilə yəni ki, tanıdırdı. Rapi öz üslubunda tanıdırdı. Mən aktör olaraq bir kəlmə demək istəyirəm ki, şey, olar mı deyim? Budur yeryüzünün əşrəfi insan. Yaradır ömündə bir hicranlı daxslan. Neydi o yazdığı, neydi günahı? İndi çöllər midir onun fənahı? İnsan o müqəddəs bir kainatdır. O saf qəlbi pozan yalnız həyatdır. Bu həyat naminə yaşamaqla o insan Hüseyin Dəriya yaşamalı xoşlayabilirsən. Amma mən indi ailəmdən gəlmişəm bura, Sövlandakı. Yəni birinci də bilib Hüseyin Dəryanın ölünü bulanda, işləndə, xəbəri işləndə mənim ailəm yoldaşım, evladım çox sarsıldı, keçirdi. Bu şehir də tez bir zamanda yadıma düşdü ki, sənədurluğunun sözləridir. Bu şehir də mən gəldim, bir asılı şey deyim. Sonra da yəqin məclis getdiyicə mən sözlərimi deyərəm. Yəni ki, Allah rəhmət eləsin. Ruhu şad olsun ki, bu cür fanatları var. Yəni ki, bir kəlmə demək istəyirəm ki, yaşasın Azərbaycanımızın gidoğlu. Eşad Mənim, təşəkkürümüzü bildiririk sizə. Yazın yazın. Gənc prodüksiyon Elvin Nəsib. Onu da xatırladım ki, siz biləsiniz ki, yat mərasimində də Elvin iştirak edib, həmçinin dəfn mərasimində də. Mən bugün şəxsi mövzulara toxunmayacağım. Sırf olaraq dəfnində niyə fanatlar və həmçinin tanınmış məşhurlar iştirak etmədi? Və digər məqamlar isə Hüseyin Dəryanın ümumiyyətlə ekskluziv bir mahnısı var, hansı ki o efirlərə çıxmıyor. Onu bugün biz sizlərə təqdim edəcəyik. Mən ilk öncə onu deyim ki, Allah rəhmət eləsin deyirəm. Eşad bəy xatırlatdı, rəhb barədə danışdı, açıqlama verdi. Amma mən deyərdim ki, mən həm də Hüseyin Dəryanın kanalda olmuşam uşaqlıqdan. Xatırlayıram, hətta bir neçə dəfə davu içmişəm Hüseyin Dəriyə görə, yəni digər rəhbərlərin fanatları ilə. Sonradan mən artıq böyüdücə bu sənətə gəldikcə, yəni bir istimən nəfrədəcəm. Xatırlayıram, ilk dəfə bir Hüseyin Dəriyə ilə görüşəndə oturduq, söhbət elədik, danışdıq ətraflı. Hüseyin mən deyir ki, sən çox mədəli olantılı, belə baxıram. Bu sənət elə sənətdir ki, sənə də çox problemlər yaradacaqlar. Öncə ki, mənə yaradılar. Nə problemin olsa, ümumiyyətlə də, nə öyrənmək istəsən, nə sənət eləmək istəsən, zəng elə, görüşək.
Ben o insanı çok mert birisi kimi tanımıştım da. Bugünkü gün ben onun hakkında yok kimi danışabildim. Yani o insana olan sevgim sonsuzluydu. Ben o insana şahsiyet gibi görmedim de. Şimdi bazıları kınıyor ki narkotik adetçiydi, içki içirdi. Ben bir söz demeyeceğim. Necə ki bizim bu indiki sohbetdə ən öndə gedən öhbərləri soyunmağına görə qəbul edirlər, digər hansısa qeyri-etik hərəkətlərinə görə qəbul edirlərsə, Hüseyin Dəryanı narkotika görə yox, Hüseyin Dəryanı özünə görə sevmişdir, özünə görə qəbul edirlər. Narkotika görə çox ifşa elədi, amma yenə də sevmişdir. Yəni, mən indi onun haqqında yenə də danışıram, pis oluram, yox kimi danışa bilməm o insan haqqında. Yenə də inanmıram bu insan bölümünə. Çox onun ölümündən reklam kimi istifadə elədi, çox onun... O insan sağ ikən belə reklam edir. Heç efirlərə bıraxılmırdı, bəli. Halbuki ki, efirlər onun ölümündən sonra onun materialları ilə yəni öyrənmək gəldi, mövzu tapdı. Elə indi onun haqqında veriş hazırlayanların verişində istəyirdi, iştirak eləsin, istəyirdi, təqdim eləsin işlərini. Amma məncə deyərdim ki, indi lazım deyil. Çünki indi artıq qrafdan çox gülünc görsənir. Düz deyə onun xatirəsini yad edirlər, xatirəsini əziz tuturlar. Amma nə zaman ölümündən sonra. Və mən onun yaz mərasimində oldum. Orada mən bir gözümə deyə Rəfsan xanım oldu. Xatırıram, blokdan qalxdıq. Mən baxdım ki, heç kim yoxdur da. Yəni, inanışdır. İlk mən içəri girəm də daxil oldum. Dedim yəqin ki, çox ünlü insanlar olar da, yəni o cənazənin ətrafında. Mən daxil oldum, mən şoka düşdüm. Cənazə qalıb kənarda, ailə digər bir otaqda, dostlar səpələnib. Mən girdim içəri, mən şoka düşdüm. Ki, o vaxt ikən onun konsertində, belə deyək də, sözüm biraz kobud məhzdə, özünü həlak edən fanatda, onu sevənlər. Mən Allahın dostu mən şoka düşdüm və mən doğrudan da o insana bir növ yazığım gəldi, bilirsiniz niyə? Çünki ona layiq deyildi, çünki mən onun haqqına yedə dirəmib, keçmiş kimi danışa bilməm. Bir də onun şəxsi mövzulara toxunmaqda bir şey deyəcəm. Mən xatırlayıram, Hüseyin Dəriya Nərman Usta kinayə qalırdı, biz orada görüşmüşdük. O, bilməm, hansısa qəza bir vaxtında, üstündə bir neçə gün keçmişdi, görüşdü, zəng elədi ki, bəs mən ağlayıram, yəni ölürəm də, yeməyi bişirin, yəni gələ bilərsizsə gəlin də yanıma. Yəni mən başqa bir əvvəl gənc xanımdan istəyirdim. O xanımlar onların dostluğu var idi, həm də bu etibar idi, o bayərdə danışacaq. Biz getdik, inanırsınız ki, mən gördüm, belə çox ağrı içindəydi, o deyirdi ki, mən gecələr həftə istəyirəm, intihar edirəm, yəni o qədər ağrı hiss edirəm. Orada danışdı, indi hamı, bütün ailəsi, hamı dostları, hamı deyir ki, ay biz onu belə, biz sevirdik, biz onu gözümüzdən qoymadıq. O mənə bir şey edirmi, dedi ki, orada bir bacısı var idi, həkim bacısı, adı yadından çıxdı, Ofeyla xanım deyəsə. O deyirdi ki, mənim iynəmi gəlir, ancaq Ofeyla xanım vırır, o maraqlanır, gedir. İndi o digər bacıları, qardaşları, indi mən onlara heç deyəmərəm, amma ya haqqım da yoxdur. Sadəcə onu demək istəyirəm ki, yəni, mən o insanın dilindən eşitdiyimi deyirəm ki, o insan deyir ki, mənim bir dənə həkim bacım var, o gəlir, deyir, gedir. O da nərim, onda kirayə qalırdı. İndi hamı deyir ki, Hüseyin bizdə qalırdı, Hüseyin bizə gəlirdi, ayrı üzvlərdir ki, Hüseyin tez-tez bizə gəlirdi. Hüseyin hətta onun bir bacısı var idi. İndi adını çəkmək istəyirəm, yəni ki, bildiniz. Biz həmişə maşından keçəndə deyirdi ki, burada mənim bacım qalır. Biz hətta o gün yasda da, yəni o yerdəydi, ünvandaydı, həmin evdə. Yəni onun yasını keçirdiyi yerdə, məkanında qalan bacısı. Biz həmişə oradan keçəndə, yasamalıdır, maşından keçəndə deyirdi ki, mənim bacım burada qalır. Belə həsrətlə baxırdı, amma indi onun evində yas keçirilir, indi onun evində. Yəni bu şeylər biraz çox cılız görsənilir kənarda. Mən baxıram, Allahın dostum, vaxtında niyə yoxluqlar, vaxtında... Mən bir söz deyim, orada mənim bir dostum yasda söhbət edirdi. Deyir ki, doğrudan da Hüseyinə ağlayanı yox idi həmin gün. Həqiqətən də, inansız, baxırsan... Yəni, mən onu deyərdim ki, Hüseyinə yerdən götürülməsi, nə bilim, Hüseyinə bütün bu əziyyətləri onun dostları çəkdi, ailəsi yox. Çünki ailəsi zamanında yanında olmayıb, mən bunu deyirəm, sözüm daxasında deyanıram. Çünki özünün qulağına işləyirəm, deyirəm, indi deyirəm, mən şu anda bilmirdim onun baxdığından da, yaz günündə öyrəndim.
ki, oğlan həkim baxdı. Yəni, mənim dilindən qulağım eşitdiyimi deyirəm ki, Hüseyin həmişə deyir ki, mən təkəm, heç kim yoxdur. Hüseyin sənətinə görə ailəsi qəbul eləmirdi deyənə, Hüseyin də sənətini sevmişdi, sənət dolu insandı. Xatırlayıram, biz gedəndə olaraq, ağrıyırdı ayağı, dura bilmirdi. Durdu disko, deyir ki, bax bu mahnını hazırlayıram da, buna söz yazacağım. Dedim ki, ayı söyün, xəstəsən də, uzan dincəl, dedi, yox, mən musiqi dolu insanım, musiqisiz yaşaya bilmərəm, gözümü hiss deyə bilmərəm də. Və yəni, mənim onunla hadisə 2-3 il münasibətim olmuş, bir o qədər yaxın olmamışıq, amma münasibətimiz olub, yəni gediş-gəlişimiz olub, o da məni tanıyırdı, mən tanıyırdı. Sadəcə ona Allahdan rəhmət deyirəm. Allah rəhmət etsin deyir və eksklüziv mahnı biz təqdim edəcəyik. Burada bir nəfər var, halbuki mən onu gedişin, yəni dedim ki, ən belə qızımın yerində təqdim edim. Bizim çəkiliş olacağına işləndə bir çox məkanlar mənə yox dedi. Heç kim kömək etmək istəmədi. Bu işə hamıdan daha çox can yandıran bir insan oldu. İstedadlı gənc müğənni Rauf. Çox təşəkkürünü bildirirəm. Məkan seçimləri bizə çox kömək etdi. Bilmiyorum valla, kısa birden ben de ailesine başsağlığı veririm, Allah rahmet eylesin. Çok güzel insanıydı. O öyle bir insanıydı, bilirdi ki sen sənətdəsən de, müğənnisən. O 10 adımdan sonra 20 adım bize gelirdi. Ne bileyim valla, hiç aramızda bir şey olmuyor. Evet. Allah rahmet eylesin. Çok sağ olun. Çok insanlarla soru toplamıştı, ben adı çekeceğim. Hamı bilirler, falanlar, Kerim, Alim Qasımov, Elariz, onlar haradaydı, onlar haradaydı. Mən istəyərdim ki, mən məhz istəyərdim ki, onu ancaq sənət adamları, sənət dostları onu yəni yerdən götürsün də. Orada, nə bilim, yəni mənə maraqlıdır, haradaydı, Kənan əməm deyirdi, haradaydı, siz ölməyəcəksiniz, hamı öləcək, burada oturan hamı öləcək də, hamı o dünyaya qovuşacaq. Amma bu dünyada ən azından onu ölüyə hörmət eləyəcək, vaxtında hörmət eləməz, ən azından ölüyə. Yəni, eyni də deyirəm, o ad çəkdiklərim yox idilər orada, çox təəssüflərdim. Hətta mən dedim ki, gələrlər. Çünki Hüseyin danışanda deyir ki, Azərbaycanda ilk muqamla resim sintezi Hüseyin Dəryanın sahəsində oldu. O can fəşanlığı idi. Onun sayəsində oldu. Onun sayəsində. Yəni, haradaydı o? Yəni, özlərinə sıxışdırmadılar ki, mən sənətkaram, mən ora gəlməyim. Mən hətta elə insanlar oldu, mən ad çəkməyəcəm. Mənim öz tanıdığım müğənnilərdim ki, sıxışdırmadı ora gəlmək ki, yəni mən ora gəlsəm elə biləcəyəm ki, mən də daxilmadım. Efirlərimiz Sindereyə çox az yer ayırırdı, yəni hətta heç yer ayırmırdı, belə deyək. Yəqin ki, pul olanlar indi efirə çıxırlar, bütün efirlər də baxır. Mənə gülməli gəlir ki, biz özümüzə qəbristanlığa gedəndə, ziyarətə gedəndə kimlərsə gəlir orada veriliş çəkirlər, kimlərsə yəni proqramda çıxardır, gündəmə gəlir reklamlarla, hamını yığırlar, studiyaya doldururlar, Sindereyə barəsində veriliş açırlar. Yaxşı, bəs görəsən, Sindereyanın özünün efirə ehtiyacı olduğu zaman niyə efir onu qəbul etmədir? Sevənlər, fanatlar haradaydı, niyə dəfninə gəlmədilər? Bax, hamınıza sual verirəm. Onun köynəyini konsertdə ucuran fanatlar haradaydı. Sevinç xanım, buyurun. Mən əvvəla bütün Hüseynləriyə sevənlərinə və ailəsinə başlamalı bilmirəm və ailəsinin yanına. Mən bu sualınızın belə cavabını verim qısacası. Çünki əslində bizim cəmiyyət özü kimi olanı qəbul edilir. Yəni, buna belə baxa bilərdi yəni aslında. Hamını yaradan Allahdır və daha sonra hamının başına gələ bilər ki, hansısa nələrəsə görə səhv yola düşsün və yaxud imanı zəif olsun, nələrəsə bilməsin. Bugün ona qardaş deyən, dost deyən insanlar haradaydı vaxtında. Nəyəsə kömək edə bilərdilər, onun o yoldan çəkə bilərdilər, qınamaqdansa yanında ola bilərdilər. Və indi mən bilmirəm, mən özüm onunla bağlı belə danışa bilərim ki, 6 il əvvəl tanımışam mən Hüseyin Dəryanı. Yeni başlamışdım belə deyim iş həyatıma və Şirin qrupu ilə işləyirdim o vaxtlar. Gəlib içəri daxil oldu, mən onu görəndə şok yaşadım həqiqətən də. Çünki yeni jurnalistəm, yeni yazmağa başlayıram və uşaqlıqdan, belə deyim də, Hüseyin Dərya sevəni olaraq onu görəndə elə bir vəziyyətdə gəlmişdi ki, ora. Bilirsiniz, hamımızın, belə deyim, uşaqlığında Elşad Xusey və Hüseyin Dərya qruplaşması vardı, hətta döyülənlər vardı bu mübahisəyə görə. Və mən onu görəndə ilk dəfə həyatımda, belə deyim, uşaqlıqdan sevdiyim bir reper qarşımda elə vəziyyətdə, o qədər zəifləmişdi, o qədər, yəni elə vəziyyətdə gəldi və yaxınlaşdı bizə iş prosesinə, onu otaqdan çıxardılar hətta ki, olmaz da redaksiyada. Yəni, belə deyim, uyğunsuz bir vəziyyətdə gəlmişdi, belə deyim. Bəli, redaksiyada olmuşdu. Uyğunsuz bir vəziyyətdə içəri daxil oldu. Və ondan sonra, bir müddət sonra, 2012-ci ilin yeni şənliyində
apartisi olduğum bir tedbirde yine gelmişti ve onu ben davet ettim. İnanın, ben bilmirdim ki o kadar insanla yeniden Hüseyin Deryan'ı o kadar coşkuyla karşılayalar, oradan çıkabilmirdi. O kadar insanlar bırakmırdı onu, yani başladı meşhur rapiyle ve sonra öğrendim ki onlara 100 azine çağırırlar. Hatta o kıymete gelirdi oraya. Halbuki onu inanırsız oradan bırakmak istemirdiler. Yani insanlar tutup saklayır, gitme, yani çok ne bileyim. Daha sonra Hüseyin Deryan'ın yoldaşıyla tanıştığımız oldu tesadüfen. Ve sonra öğrendim ki onlar barışıblar ve yeniden onlara tebrik yazdım. Onun şahsi profilinde ancak dostlar da bilir. Dost olduğumuza göre öğrenmiştim. Tebrik ettim ki çok sevindim. O insana desteği lazımdı ve sana sen Mert Hanım'san, hemşire onun yanında olmuşsan. En azı seni tanımayanda da eteden tanıyordum ki sen nece onun arkasında olmuşsan her zaman. Tebrik ettim, sonra dedi ki yok Sevinç, biz yeniden ayrıldık, alınmadı bizde. Biz başa düştük ki alınmadı. Sonra yine üzüldüm. En azından ne bileyim o vaxtlar desteği olmayabilirdi. Ve en son yakınlarda haberi aldım. Nefal yine sonaya yazdım ki bəs eşitmişim Mehmet'e gitme meselelerdi. Yok dedi, Mehmet'e gitmeyip vəziyyəti ağırdı. Yani maddiyada da hazırda. Hiç gözlemirdim sabahı gün günü. Hiç cür inanabilmirdim ki yani Hüseyin Deryan, yani o belə deyim şen insan ne yapsa hayatını itirebilir. Sabah gün artık öğrendim ki Rəmit'e gidip sadece oğlumla maraqlandım belə deyim. Sonra hanıma ki bəs Cahangiri göndərə bilərsən, yani ki sən rahat git, biz məşğul olaq. Sağ olsun dostlar məşğul oldu. Belə davam edirdi yine ama ki ne bileyim ben yine deyirəm ki cəmiyyət qınanılmalıdır. Hiç kim ideal değil. Ve açıq deyim ki hazır ki belə deyim de qeyri səmimiliyə de inanmıram. Yani ki belə deyim çoxu səmimiyyətinə inanmıram hazırda. Çıxıb onunla bağlı nesil danışanların. Mən sadece kənardan güzelliğini dedim ki ne? Hadiseler kimi gününç qiyabı edilir. Bilirsiniz niye? Çünkü sağlığı onun çetin məqamları olur. Halbuki onun çetin məqamlarında onun yanında hiç kim olmuyor. İndi hatta Süngayt'dan da bizim çalışanlar, yani onun en çetin günlerini gören insanlar var ki onlar da danışacaklar. Bəs görürsün həmin günlerde haradaydınız? Ayşo biznesinde. Biz size deyende ki internet kanalında Hüseyin Deryan ile bağlı, rəhmətli ile bağlı veriliş çekilir. Niye yazdınız ki efir yoksa gelmirik? Ola bilər internet kanalında, ola bilər yani efirlərə çıxmırıq biz. Amma halbuki bir çox efirlərdən de çox belə səviyyəcə yüksəkdir. Biz heç bir şey reklam etmirik, nə də burada heç bir şəxs məsələ müzakirə mövzusuna çevirmirik. Tural, buyur. Əvvəlcə onu demək istəyirəm ki, sen bu dərəcə oldu. Onu unutdum. Hətta Tural məqalə yazıb, bilmək istəsək. O məqaləyə görə də hətta ona qınaq obyektinə çevirib bütün cəmiyyət. Halbuki həmin məqalə bir həftədən sonra bütün efirlərdə müzakirə olundu. Hüseyin bu dərəcə oldu. Hiç ondan deyim ki, nifrət edirəm şov biznesi. Bak var iki cümlesi, var ki onu daha geçişir, ondan müsabəcə oturmak istedi. Ama indi onun əleyhinə yazılır. Biri başta olmanda ürqal oldu. Yani nifrət edirəm o insanlara. Elşad müəllim çok yaxşı vurğuladı, Refa Azərbaycan iki dəfə onların arabası yatırır. Ama Hüseyin Deryə kimi, Hüseyin Deryə kimi. Yani Hüseyin elə bir insan ki, gəlişi ilə də partlaşdı, partlaşdı, geçişi ilə də. Yani, Hüseyin çok kardeşler de kalacak. Kim deyir ki ölüb əsil falan, əsil onu sevən. Dilinə gətirməsin Hüseyin'i. Hüseyin gəlbləri dəyişir. En azından bunu düşünün. Hem deyəcək söz çoxdur. O çətin günlərini görmüşsünüz, yanında olmuşsunuz. Yani bu arada bir balaca da olsa. Sumqayt'da gəlib dayısı var. Yine izleyəcək bizi dayısı. Ona da mənim yazılar olsun. Çünkü gəlmədi onun dəfnimə. Onu hətta zəng etdi. Münasibətlər necə idi ümumiyyətlə? Münasibətlər yaxşı idi, Hüseyin gəlirdi, gedirdi. Hələ Hüseyinin pul olan vaxtları idi 2009-cu illərdə. Gələndə əl dolu gəlirdi Sünkayna. Dayısı oğlunu gəzdirirdi. Mənim gəlirdi hətta da xoş günlər keçirdilər. Amma indi təəssüf olsun ki, Hüseyin yanında deyil. Bəs ən çətin məqamları necə olur? Ən çətin məqamları biz danışdıq telefonla, amma istəmədik ki burada efir vasitəsilə tamaşaçılar da bilsin onları. Çünki həmin bəlkə də məqamları desə biraz necə ehtiyac yoxdur onları deməyə. Siz mən buyurun. Hüseyin Deryan uşaqları çox sevərdi. Uşaqları qalmışdı.
bu yapar yeniden bir mekan var. Konuşması diye. O çok zaman orada olardı. Bunu tesbih edeyim. Elimde yerinde yanar düzle. Olardı. Ve ben de o Lunapark deyilen bir istirahat merkezinde uşakların çok sevdiği personajını işleyirdim. Klon idi. Şurum durum ben. Yani hep beyazları açıklanmamdı. Ben sevimliyim ki ilk hedefi şurum durum ben kimi yenmenimi ifade edeyim. Ben buna çok sevdim. Hüseyin Deryan'ı orada tanış olmuşum. Lunapark'ta. Ve çok istiganlı adamıydı. Ben hemşe görürdüm evlatlarından karşı hemşe. Nefesle getirirdi orada, eğlendirirdi, kaçerilerde, çayda içti. Yani hemşe ben görürdüm. Ben Allah'tan arzu edilirim ki bir daha ikinci Hüseyin Deryan dünyaya gelmeyecek. Evet. Allah rahmet eylesin. Onu ölüm yaraş oldu. Burada onu sevenlerden, fanatlardan biri de Emin Sagidi. Diye sen şiir hasretmiş sana. Gazel, buyurun. Çok sağ olun. İlk önce Araplara, Hüseyin Deryan ailesine başsağlığı diliyorum. Allah rahmet eylesin. İlk önce de serdest kalmak teşekkür ederim ki bu Hüseyin Deryan bu verişin hazırlanmasında ne kadar eziyet olduğunu daha önce de hakikaten İslam dışarıda gösterdiğini vurgulamak istiyorum. Hakikaten çok sağ olun. Görüm nefdarlığı dilerim. Bir gelen her bir insana teşekkür ederim. Hüseyin Deryan hakikaten bir insaydı. O dahi bir insaydı. Onun kimi insanlar demiyorlar bin yıldan bir devrama geldi. Neyimi deyirdi? Yani gelen cismimdi, ruhum sizinledi. Yani o gelse de cismin kalbimizdedir onun ismi hakikaten. O gelişiyle hakikaten yani repiyle de, fikirleriyle de, söhbetiyle de yani her bir sözü ekstravagant bir insandı o hakikaten. Ben ölümüm Hüseyin Deryan'ı beni təsirlendirdi hakikaten ve onun ölümüne hatırasına bir gözler həsir edelim. İsteyem onu sizin için burada söyleyeyim. Qalacaq dövr elədikcə qoca dünya Hüseyin ad qoyub tərk elədi bizləri Derya Hüseyin. Öz dəsti xətti ilə, üslubu ilə çıxdı üzə. Dərd oldu bir çoxuna, ox olaraq battı gözə. İlk dəfə repi Derya söylədi, sevdirdi bizə. Dirçətdi sənət o, eylədi bərpa Hüseyin. Açdı bu rep yolunda bir yeni məcra Hüseyin. Ayağım çəkənlər oldu, bu həyat çox sıxdı. Bir zaman dost dedikləri onu mənən sıxdı. Keyf elə repi ilə ilk ortaya meydana çıxdı. Hər yanda qışqırırdı fanatlar urra Hüseyin. Qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Həm Ayla Foxior idi, repin də ustası tam, deyirdi meyxana həm, gələn zaman təb ilham. Həm gözəl tərcüməçi, həm də gözəl bir rəssam, efirdə söyləmirdi bunları amma Hüseyin. Qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Mərdliyi cəsarəti vardı, əsas da tərbiyə, həyatda rast gəlibdi bəlaya hər bir zərbiyə. Budunu universitetə qəbul oldu, attı getdi hər biyə. Qarabağ əlli olub döyüşdə hətta Hüseyin, qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Düşmənin düşməni dostdur, bu dostluğu dərk elə. Özünə Azəriyəm deyən kəs bunu dərk elə. Sən ya sev gəl vətəni, ya bu torpağı dərk elə, tərk elə, qalacaq. Məxsusdur bu kələmlar bir kəsə imza Hüseyin, qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Bu həyat salsa da hər bəlaya hər cür çətinə, yenə də sadiq oldu andına, sədaqətinə. Qismət etdi rəb, geçdi Kərbəla ziyarətinə. İmamın qəbrini ötüb söylədi ki, ya Hüseyin. Qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Səsin ki, ikinci kəs dərya kimi ad eyləsin. Tanrı rəhmət eyləsin, ruhunu qoşad eyləsin. Saqı də yazdı səni sözləri ilə yad eyləsin. Unudulmayacaqsan, heç zaman əsla Hüseyin. Qalacaq dövr elədikcə qoca dünya Hüseyin. Ad qoyub tərk elədi fikirləri Dərya Hüseyin. Bəncə alqışlamanı dəyər. Vurğuladınız şiirdə də, yəni qəzəldə də vurğulandı onun Azərbaycanın bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak etməsi haqqında. Mənə də maraqlıdır, yəqin sizə də maraqlıdır. Görəsən, məhz efirlərdə niyə o, yəni özü sağ olduğu dönəmlərdə bu mövzu gündəmə niyə gətirilmirdi? Çardaycı efir məkanları ki, Azərbaycanın bütövlüyü uğrunda, hətta
müstəqilliyinə həsr olunmuş, hətta bayram günləri də var. Bəs həmin günlərdə, istər həmin günlər olsun, istər şəhidlər 20 yanvar günü olsun, niyə Azərbaycanın bütövlüyü, demokratikliyi uğrunda mübarizədən söhbət gedəndə bu insanın adı çəkilmirdi və onun ölümündən sonra hamı bunu əlində bayraq tutub mövzu hazırlıyor. Niyə? Mən bir şey də deyim, unutmamışam. O dini klipi var idi, onun ya ölüm. İlk dəfə yazma gəlir, onu bizə studiyada göstərəndə dedi ki, bir dənə baxın buna, elə hər səhətdən dedi ki, bir dənə baxın buna. Oturduq, baxdıq, 5 nəfər idi sözdə. Düz gözlərimdə oldu mənim, Hüseyin'ə dedim ki, Hüseyin, doğrudan sənə halandı. Dedim, bunu niyə efirə vermirsən? Mənə dedi ki, efirə verəmirə, efir götürmür. Dedim, niyə? Dedi, çünki o ad mənim üstündə qalıb, indi mən dini klip eləmişəm, dini mahnı yazmışam deyə, heç kim onu qəbul eləmir. O başladı, yəni internetdə onun reklamı getdi bir neçə dəfə. Yəni heç bir efir vermədi, yəni heç bir efir. İndi amma verilişlər olur, verilişin sonunda verirlər. Fragment verirlər, nə bilim, mahnını dəfələrlə səsləndirirlər. Hətta bizim, necə deyim, bir dənə mən deyərim ki, Aynəs kanalı, onun yəni son Can Vətənim klipi var idi. Yəni o bir-iki dəfə yəni səsləndirmişlər o klipi, yəni onu özüm görmüşdüm sadəcə. Amma digər kanallar heç biri, hansı ki onun ulduz olduğu kanal var, ki Space kanalı, bəli. Oradan ulduz olmuşdur. O kanal belə o insana düşünün, yəni o necə deyim mi? Mən danışa bilmirəm mi? Sadəcə onu demək istəyirəm ki, o insan bir anın içində ulduz oldu. Yəni tanındı, sevildi. Və biz onu çox həzm edə bilmirdi. Kanallar, yəni digər sənət dostları, onun qabaqlı kəsənlər çox idi. Hamı bugün dost oldu, hamı bugün can dostu oldu, ürək dostu oldu, düşmən də dosta çevrildi. Hətta mənim öz yaxın insanlarım var idi ki, adını çəkməyəcəm. Söhbət edəndə dedim ki, Hüseynlə danışdım, Hüseyn filan mahnını çıxardı, Hüseyn belə. Dedi ki, Hüseyn direkt deyəndi ki, Hüseyn prosta deyil də, amma mən onu yazda gördüm, şoka düşdüm. Yəni, ad çəkməyəcəm, məncə o özü tanınan insan deyil, gənc rapirdi. Mən şoka düşdüm ki, yəni Hüseyni qəbul eləməyən insan gəlir onun yazısına. Niyə? Çünki çəkəcəklər, o insan görünəcək, reklam olunacaq. Sabah harcısı danışanın üçün ki, mən də gəlmişdim ev, Sərat dostu kimi, amma onu qəbul eləmirdilər. İnansız ki, mən öləndən sonra onun elə dostlarını görmüşəm ki, yazırlar mənə, soruşurlar, deyirəm, yaxşı bəs haradaydınız ki, bu ki, uca öləndən sonra uca elə aləmə yayıldı da, bildiniz ki, bu insan ölüb, bunun yazısı keçirildi. Bunu bilməyən insan yox idi Azərbaycanda. Amma mən orada at çəkəcəm, Rəqsanə xanımı gördüm birinci, Səlim Abbasovu gördüm, Ənarə müğənni, Səcid Dadaşova. Səcid Dadaşova necə ağlayırdı, o insana mən... Səcid Dadaşova bir-iki sənət dostları var idi ki, mən əslində orada yenə at deyirəm, dəfələrlə deyirəm bunu. Onun duet okuduğu insanları orada görmək istəyirəm ki, hansı ki onları Hüseyin reklam eləmək, yəni hər tərəfli. Yəni danışıram, pis oluram. Həqiqətən də ona ümumiyyətlə, ona yaraşan ölüm deyildi və ümumiyyətlə mən o ölümü ona yaraşdırmırdım. Yəni mən fikirləşməzdim ki, mən bir gün gözümü açanda notebook açaram, hamı ondan status yazar. Mən ilk dəfə açdım, səhər tezdən idi, saat 10 idi, 11 idi. Gördüm ki, onun yaxın dostu, hamı bilir də, Samir Xəttab. Bəli. Yəni Samir Xəttab, Sayqı xanım. Onlar onun ölümünə qədər onun yanında olan insanlar idi. Mən açdım. Əvvəl axşam xəbər çıxdı ki, Hüseyin Dərə dünyasını dəyişib, Amerikdə dəyişməmiş, sadəcə vəziyyəti ağır idi. Mən ona inanmadım. Elə də yatdım, dedim, inşallah yaxşı olar da. Şəhər açıldı, amma hamı yazdı ki, Rəhmətə gir, Rəhmətə gir. Mən inanmadım. Və hətta mən komputun qarşısında ağladım, hüngürtün ağladım. Yəni, bunu mən deyirəm, çünki mən o insanı qəlbən çox istəyirdim, insan kimi çox istəyirdim. Yəni, mən ona rəper kimi hörmətim var idi, sevmişdim, amma o bir növ deyirək, uşaqlıqdan sevdiyin insanı arzun olur da, o insanla görüşəsən, danışasən, yaxınlığın olsun. Mən o insandan elə idim. İndi deyirəm, çox heyiflər olsun, çox heyiflər olsun ki, o insan layiqli yola salınmadı son məkana. Çox, deməli, Hüseynin elə bir partlaşı edir ki, Kənan Əmrəmin sözüdür. Hüseyindən əvvəl heç bir belə partlaşı edən olmuyub, Hüseyindən sonra da olmayacaq mənə gəlir. Çox təəssüflə qeyd edə bilərəm ki, mən öz işimlə əlaqədar mən gedirəm mənim dəfninə. Allah rəhmət eləsin. Çox söz demək olar Hüseyn Dəli haqqında. Amma bu dəqiqə, yəni Allah rəhmət eləsin. Çox gözəl bir şeydir. Sağ
Ən yani çox hansı rətini sevirdiniz onun üzrə? Ən çox Abdul var idi, onun Abdul adında direktörü var idi. Necə? Hamı bilirsin də, yəni adlarını xatırlayın. Siz keyfələ rəkiniz, bəs digər bir yol, buyurun fanslar desin, hansı rətini? Məktub rətini, çox sevindim, məktub rətini var. Mən də keyfələk. Bütün repləri yaxşıdır, yəni məntiqlidir, mənalı, savadlı insan idi. Bir də o kef elə əvvəl məşhur oldu, bir də axırıncı son mağmısı, Can Azərbaycan. Yəni çox məntiqlidir. Mikrofonu ötürək, yəni bir-bir fanatlar da sözlərlisin. Buyurun. Onun demək olar, hər bir repi, xüsusən də bu sonuncu repləri sanki bir çağırışa səsləyirdi. Həqiqətən, çünki onun səsində bir hayqırış var idi. Ki, məsələn, döyüşə gedən zaman onun səsinlə gestirək gər, sanki zəfər çalıb geri mübariz ruhu yazırdı, bəli. Əlbəttə ki, bütün repləri, həqiqətən, hər səsinlə də, həm də onun hər bir sözü, fikri, düşüncəsi çox fərqli idi. Düşündürməyə vadar edirdi, bəli. Çünki onun repi milliləşdirdi, məsələn, digər replərə qulaq alsaq, bir şey başa həqiqətən düşmək olmur. Amma bu, hər bir sözün cümləsi, aydın şəkildə, aydın bəli. Həqiqətən, nənəm belə onun refinə qulaq asırdı həqiqətən. Çünki anlayırdı, başa düşürdü ki, o nə deyir. Hətta ona Vysotski deyirdi, o səsinə görə. Bəli, hazır. Azərbaycan Vysotski. Azərbaycan Vysotski, həqiqətən. Çünki hər cümləsi, fikri, ideyası, tam vətən, əsl vətən oğlu idi. Hərbisinə də qulaq asırdı. Allah Hüseynə rəhmət eləsin. Onun keyfi ləbəti. Mən hoşuma gəlir. Doğrudan da mənim çətində bu barədə danışmaq. Mən Hüseyni uşaqlıqdan sevirəm, pərəstiş edirəm. Onu ilk dəfə keyf eləmə aldığını tanıdım. Mən deyərdim ki, əfsanəvi bir reflərdir. Və o əfsanəvi reflərlə bərabər rep musikisi də oldu. Mən inanmıram ki, indi hal-hazırda, ya bundan sonra da kimsə repi Hüseyni Əliyev kimi yaşada bilsin. Bir şey də vurgulamaq istəyirəm. Birlər içkidən, kutkada. Mən sual verirəm hər birində. Xaldat istərmi içmir? Mən xaldat istərmi içki içmir? Adət xaldat içmir olmasın. Burada eləşən bütün kişilər içki içmirsin. Mən kutka boyuna bir qırarım. Bu da insandır. Yəni bunu unsurlar çıxıb, kutka etmək lazım deyil. Mən belə düşünürəm ki, narkotika ilə gəlincə, o həbsxanada olanda istifadə edirdi. Artıq çıxmışdı, o dini yolunu tutmuşdu, artıq istifadə edəmirdi. Ona dəstək lazım edir. Əmin edə bilərdi. O həbsxanadan çıxandan sonra o qətiyyən nə içki, nə də narkotik istifadə edəmirdi. Yəni, bəzi insanlar tuturlar, efirə içkili gəlir, biləmir. Valla xalqat istər, o qədər xalqat istər var ki, efirə içkili gəlir, təpəs üstə yıxılıb yerə. Bu, yəni, bunu reklam edəmək olmaz, günahdır. Mən onun bütün fanatlarına, sevənlərinə, ailəsinə Allah rəhmət eləsin deyirəm. Ruhu şad olsun. Bu qədər. Buyurun. Allah rəhmət eləsin. İlk öncə onun yaxşı mahnıları olub, dinləmişəm. Sevənlərindən biri olmuşam, yəni. Allah rəhmət eləsin, yaxşı tutu. Eşad müəllim bayağı nəsə vurgulamaq istəyirdi? Vurgulamaq istəyirdi ki, mən də onun əhl-i beyt. Şəhərişəm, çox xoşuma gəlir. Dedi ki, onun danışığı çox səlisdir. Elə bir teatr konusunda səni danışığının yaxşı mənimsədir. Çox danışığı səlisdir. Mən kövrəlmişəm birinci növbədə iki nəfər üçün. Biri bizim sinəmdə aktyorumuz Ələkbər Hüseynov tanıdım sonra, Ələkbərəm, İlyasın dəyişəndə, Ələkbər Hüseynov tanıdım. Məsələn, mənim balaca bir istirah şeyim var. Buyurun, eşitim. Bir insan gəldi dünyaya hamı kimi. Adi insan, sadi insan. O yaşadı ağlı, qaralı, şirin, acil. O yaşadı göbə-göbə, duya-duya. O yaşadı özündən sonra yaşadı. O yaşadı neçə ömrədən yaşadı, yananacaq, sönənacaq, kim bilir ki, hər doğulan kim olacaq, kim bilir ki, hər yaranan nə olacaq, kim bilir ki, kim qalacaq, yaşayacaq, kim vaxtsız yaxmaqdır ki, tez solacaq, tatlanacaq, məhv olacaq, ruhu şəhəlisin.
Burada ben bir şey hatırladım, sonra geçeceğim o mahalleye. Kardeşimiz dedi ki, halk hastaya içmiyor. Ben Elenisan tanıyorum ki, stüdyoya girende narkotika kabul edip girer. Tanıyorum şahsen, ad çekmeyeceğim, yani ki hamı bildi. O ürekten ciddiler okuyorlar ha, şimdi tanımış çok ücret olan sanatçılarımız var ki. Olar, onu kabul edip çıkar. Ama onu abartmırlar, onu özel çıkartmırlar. Niye? Çünkü o insan, o insanlar bunun için efra lazımdır. Yani nelerse göre, etik ya gayretik, bazı hareketlerine göre efra lazımdır, o kalmakallar lazımdır. Ona ilgili o mukayemde gündemde kalır kalan yani bu el işte. Sözlüyüm, Orhan kardeş akşam uğurladı. Senin de rehay güven, akşam sana. Cep, şimdi Hazret'te. Yani, narkotik adını yoktu. İstersiz adını da seçin, yani ben problem değil. Bak, LRF Azerbaycan'a ilk defa okuyan şahit yaşadılar. Yani çok insanlar narkotikten istifade edeyim. Onun başı ondan ötürü çok belalar çıkıyor. Yani Hüseyin'i bizim milletin kanında var ya, yıkılana el uzatmadansa biz de balta böyle tertib edici böyle yıkılsın, önce yıkılır. Yani Hüseyin'in çok hazırlanacaklı günleri olur. Yani gözümün şahidi. Hüseyin'e narkotik iki defa kabul ettiren insan indi yaşayır, süngaç halinde. Yani baksın utansın da, ne diyeyim ona. Yani öz mənim çok gözler tanıdım. Mən mi? Gece çok söz... Siz de ümumiyyətlə nə danışırdı? Yani o pis günlərində, siz onu pis halda da görmüşsünüz, ən pis halını da görmüşsünüz. Yani nə danışırdı? Biraz yani hatırələrinizdən. Pis günlərində. Biz az hatırələrdən danışardınız, bizə də maraqlıdır. Hüseyin'in... Yani sevinəcək bəzi düşmənləri. Hüseyin'in vaxtları olub ki, Sumqayt'da gəbiyyik. Çekil çekil. Gəbiyyik istəyib camatdan, skate istəyib. O Hüseyin, necə deyim, utanırdı hətta onu eləyəndə. Özü də utanırdı. Üzünə kapşon takırdı. Tanımasın da. Gəlirdi, tanıyanlar olurdu. Şəkil təkdirməni istəyirdi. Yəni Hüseyin'i yıxdılar. Elə azır əpək yıxdı onu. Yəni gənclərdə səslənəndə gənc rapələr vardı. Daha özlərindən mənə deyənlər. Yəni mən elə özümdən misal götürəm. Mən nə qədər yol keçsəm də, nə qədər mahnılar deyəsəm, nə qədər dinləyicim də olsa Hüseyin ola bilməyəcəm. Heç nə ola bilməyəcəm. Məncə Azərbaycanda rapi sevdirən Hüseyin oldu. Və Azərbaycanda da rapi indi ölüb qalıb. Yəni, Azərbaycanda Hüseyin geçməli öldü. Digər bir fanata söz verək, buyurun. Allah rəhmət edəsin deyirəm. Və bir şey demək istəyirəm ki, mənim ürəyimdə olan sözlər bu qardaşlar da gelir. Düzdür, yəni ki, şov əhlində narkomanı da var, içkilisi də var. Var. Bunlar çox maraqlıdır, çox maraqlı bir şey var ki, bunlar narkoman ola-ola, içkili ola-ola, hal-hazırda efirlərdə, hal-hazırda gündəmdədirlər və çox maraqlı bir şey var ki, bu adamın heç bir günahı olmaya-olmaya, hamı buna üz istəyirən, bu doğru bilər, yedim, hamı buna pilot fikirirdi. Bu mənə həqiqətən çox təsir eləyir və mənə bir şey təsir elədi ki, aklım istəyir onun ATV kanalında olan orada bir şey vurguladı ki, mənim Sarıcanın proyektimi kimsə dəstək eləyib, kömək eləsə, mən çox sevinərdim. Bunun yansıq qalmağı mənə çox pis təsir elədi. Həqiqətən çox pis təsir elədi ki, onun Sarıcanın proyekti yansıq qaldı. Və bir şey vurgulamaq istəyirəm sonunda, bəzi təqdimatlarda olur ki, havarızda olur, saytlarda da var. Söyüksünəmdə danışırlar, geri gəlsə, hər bir şeylə danışırlar, hal-hazırda da olar gündəmdədir. Bu adamın heç bir nə söhüncü, nə bir şey, heç bir şey, bu adamı nəyə görsün, belə protikirdir, mənə çox maraqlıdır. Həmin insanlara da mən bir söz demək istəyirəm ki, yuxarıda Allah, yerdə fanatlar. Bir də bayaq ad çəkdi qardaşınız, Ülviyyə xanım, final oldu. O insanın ümumiyyətlə mən məqsədini başa düşünürəm mi? Bu insan öldü də, yox da yaddı. Yaxşı içmişdi, içməmişdi. Birincisi içmişdi, bax, özünə eləmişdi. Yəni, içmişdirsə də onun efirə bıraxanların günahıydı, sənin yox. Və mən bir şey demək istəyirəm, bir neçə gün bundan öncə meclisdə açıqlandı ki, bəs o diş həkimi ilə gəlib həmin gün ATV-yə, yəni onun dışında bəzi prosedurlar keçib,
spiritli nəsələ, yəni dişinə eləyiblər, həmin gün verişə gəl. Ülvə xanım əvvəl belə biraz köbu da çıxdı ki, dirəşdi ki, bu insan içib, bu insan mənə zəng edib ki, bağışda Ülvə, mən ora içkisiz gələ bilməzdim, mənim orada həyatım açıqlanırdı, mən pis ola bilərdim, o bir şey deyib, mən bir şey deyib. Və o açıqladı ki, o insan bilmirdi, nə danışsın, deyir ki, Hüseyin mənə SMS yazır. Sonra dedi ki, yox, mənə zəng edib. Kənan əmin dedi ki, gəl SMS-i göstər. Bu insan SMS-də göstərə bilməzdi. Deyir, sonra dedi ki, mən telefonla danışmışam. Sonra həkim bağlandı da, indi biraz qısa xilas edirəm də. Həkim bağlandı dedi ki, onun içində bəzi prosedurlar keçirib, yəni spirtli iynə vurulub ona. Ülvə dedi ki, onu bağışlayayım, mən bilməmişəm. Və hətta bu insan deyir ki, Hüseyin mənə zəng edib ki, bağışda mən həmin gün içki olmuşam. Sonra üzr istəyir. Onu qəbul edir. İnsanlardan üzr istəyir. Mən demək istəyirəm ki, Ülviyə Alovlu, digər jurnalistlər, kimlər içə də ki, Hüseyin içmişdi, Hüseyin nə bilim narkotika qəbul etmişdi, Hüseyin bax elə də sevilmişdi. İçərək də, çəkərək də, hər cürə də o insanı sevirdilər. Bütün hərəkətləri, bütün hali ilə. Əsl sevən bilirsiniz necə olur, onun pisiyinə də yaxşını qəbul edəndir. Yeganə Azərbaycanda, yəni deyərdim ki, həm rep, ki olaraq həm də sənətçi olaraq. Ümumiyyətlə bu sənət sayəsində yeganə bəlkə də yeganə və son deyərdim ki, bundan sonra inanmıram. Olsa da onun kimi ola bilməzdim. Çünki o çətin bir vəziyyətə düşdü o narkotikadan sonra yenidən bir, yəni güclü partlayışla gəldi səhnəyə, sevildi, kütləni yenidən yığdı. Bəli, sevildi və bir şey də deyim ki, mənə bir şey çox təsir edir ki, yəni danışıram, onun yaxında sənətçilərdən başqa onun fanatları da olmalı idi. Biz ora orada o biz sizin gördüyünüz kütlə var idi ya. Onlar heç bir onun yaxınları deyildi. Qonşular idi sadəcə. Yəni dünyada yaşayanlar onda Navastroyka idi. Yəni binadan eşidən adamlar düşmüşdü aşağıda. Fikirləşin, onlar da düşməsəydi, ancaq gördüyünüz 5-6 nəfər olacaqdı ki, belə də aparacaqlar. Yəni o fanatları mən orada görmək istəyərdim. O mənə dünəndən nə qədər yazırlar. Ay pis belə sevirdi onu, ölürdü, nə bilim nə. Hətta hər yerə HD yazan, hər yerə Hüseyin Dəliyə yazan, nə bilim. Qızlar var idi ki, nə bilim, belə biraz çox da çıxı, saç oldu, çıxırdılar ona görə. Haradaydılardı, mənə o maraqlıydı. Yəni yenə də öldü getdi, bizə jurnalistlər kimi demək qalmaz ki, ay o içmişdi, nə bilim nə. O getdi, o bizim dilimizə ancaq bir sürü gələ bilər. Allah rəhmət eləsin. İnternet kanalı ola bilərik, amma istərdik ki, yəni reklamdan uzaqlaq, burada heç bir şey reklam etmədik. Burada heç nə reklam olunmadı. Nə şəxsiyyəti gündəmə gətirildi, nə onun, nə bilim, jurnalistə olan, heç bir şey biz burada müzakirə etmədik. Sadəcə olaraq hər öz fikrini dedi və azacıq da olsa gücümüz çatdığı qədər ilə dostu. Dəyər verdiyimizi yəni burada sizə çatdırmaq istəyirik. Fanatlara ayrılsaydı, sizin belə deyə də reytinginiz aşağı düşəcəkdi. Xeyr, cəmiyyətin fikri də bu efir arxasında oturanlara və həmçinin uzaqda olanlara gələ bilməyənlər üçün maraqlıydı. Amma şərait yaradılmadı. Şərait bizsiz də yaradıldı. İndi o 10 kanal var da, indi məlum kanal alıb çəkməyəcəm. Baxın, ölümündən sonra artıq bugün üçüncü gündür ki, bugün də danışılacaq onun haqqında. Amma sağ ikən bir dəfə olmuşdu həmin verilişdə qona, bir dəfə. O da yeni açılanda, yazıma gələcəm və təmin klipini hələ layihə çalışılamamışdı. Bir dəfə danışdı, bir şey yox. Amma indi ölüb 3 gün ardarda o insan haqqında danışdılar. 40-ına qədər hələ danışılacaqlar, hələ ilinə qədər danışılacaqlar. İlinə qədər reklam olunacaq, ilinə qədər o kanal reytingi olacaq. Hansı jurnalistləri çağıracaqlar ki, gəl otur, verişimdə reyting qalsın, sən də Raskurtko ol. Bilir də hamımız bunu. Yəni ki, lazım deyil. Biz ziyarətə getmişdik, yəni Ervin Allah şahiddir. Biz nələrindən rastlaşdıq orada? Mən getdim, az çəkməyəcəm. Elə insanları mən orada gördüm ki, start yazmışdılar ki, ölümündən bir neçə gün öncə ad çəkməyəcəm. Ki, yəni Hüseyin, sən qabağıma çıxma, səni məhv eləyəcəm. Amma ona yazını oxudurur. Bəli, biz orada sadəcə, nə bilim, nə vəziyyətə düşdüyü mən biliyorum. Mən orada nə vəziyyətə düşdüm, onun batısı oradaydı, batısı ilə danışdıq, söhbət elədik. O səs məsələsinə gələndə onu açıqlayaq da. Peki toxum yox o məsələyə istəmirəm. Yox, toxum yox. Təkrar olunmasın. Başqa bir işlərdə yox, hərçinin yenə başqa bir işlər özünü onun üçün reklam qanalları edirlər. Reklam edirlər, şoy çevirdilər onu. Amma günahdır. Biz olanı danışaq da. Günahdır, bəli. Biz sadəcə onu. Vaxtında yəqin eləsədilər, yəqin ki, saqqalardır. Bəli. Bəli, vaxtında hətta o sonra xanım yəni də. Bəzi orada insanlar bizim fikirləşin, görün də onlara necə şərait yaratmayıblar ki orada. Onlar deyə bilsinlər də sözlərini. Yəni ki, bunu bir adam eşitməyib də, orada iki, bir kanal eşitdi, bir ailə sivilizası, bir də Fəxrəddin Sadıqzadə, jurnalist. Yəni ikisi də eşitdi, yəni biri eşitdi, deyəndi ki, montaj olunur, kimsə özü reklam edir. Yəni bu da, yenə Azərbaycan həkimlərinin, nə deyirlər ona, səhlənkarlığı. Əysə öldü getdi, yəni də verilişə elə
Allah rəhmət eləsin deyərək yekunlaşdıraq. Məncə yəqin ki, hamınız mənimlə razılaşarsınız. Bir daha buradan səslənirəm. Ekskluziv mahnı gələcək. Ondan sonra biz qəbrisi ziyarətinə gedəcəyik. Fanatlarla birgə. Bir de bir şey deyim, çok sağ olsunlar burada gelen insanlar. Yani ben de elan verdim, sen de bazı insanlar da Fırada elan verdi. Çok sağ olsun. Yani çok sağ olsun, bunu bir tek eləmiyorum, eləməmişim. Tek saadet eləmiyorum, tekmə eləməmişim. Hamının burada əməyi keçirdi. Yani, ben onu da vurgulayayım ki, Elvin. Sadece bu veriliş yani ortaya çıkandan sonra ben bilmirəm. Mən o, siz de benim yerimde olsaydınız, belki de pis olardınız. Oturursan telefonla zenginler gelir, status yazırlar senin hakkında, e-mailini benim adım gelir, Saadet Arif kızı. Ben bilmiyorum kime ne eylemişim, ben bilmiyorum. Ben status yazdım ki, sadece olarak da ses meselesine gelene ki, dehşete geldim. İnsanda da olabilir, ben işten de özümle pis oldum, çünkü ben de onu sevenlerden biriyim. Mənim orada tənqid ateşdə tutmağın yeri yox idi. Mən bugün başqaları kimi nə efirə çıxdım, nə bir onun haqqında yazı yazdım, heç bir şey etmədim. Sadəcə özüm kimi sadə insanları topladıq və bir balaca da olsa müzakirə etdik, özümüzə görə fikirlərimizi bildirdik. Bu veriliş ortaya çıxandan sonra siz nə yazacaqsınız, hansı statusları yazacaqsınız? Mənə çox maraqlıdır. Verilişimiz burada yekunlaşır. Hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Mənim sözümü yerə salmadınız, mənə dəstək oldunuz. Hər birinizə yəni dərin təşəkkürümü bildirirəm ki, yəni bu veriliş nəhayət ki, yəni ortaya ərsəyə gəldi. Kadr arxası olan insanlar var. Sizə də minnətdarlığımı bildirirəm. Biz hal-hazırda ekskluziv mahnını səslənir. Onun sədaları altında, yəni buradan yığışıb yollanaraq qəbrisi ziyarətə. Allah sənə rəhmət etsin, Hüseyin. Allah rəhmət etsin. Allah rəhmət
yazacağıq şanlı hərflərlə Yazıldı tariximizdə məqamlı hərflərlə Güya dünya təşkilatları hər gecələr bizim üçün günahlayır Hamısı yalancı sənələr İnanın öz ağlımıza tək acıyan bizik Bizim ağlamalı gündə ağlayan özümüzük Bizim bizdən başqa dostumuz Yox Azadlıqdan başqa arzumuz Yox Düşmənimin dostu düşməndi bizə Dostumun düşməni də düşməndi bizə Ey mənim canımdan əziz canım Mənim ilk beşiyim, mənim son ünvanım Mən yaşamasam da həyatımı Peki sən yaşar Azərbaycanım Mənim başımın tacı xaqanım Mənim namusum, mənim vicdanım Al sənə halal olsun canım Peki sən yaşar Qarabağımız boğulur göz yaşında Biz isə hələ də xoşbəxtlik axtarışında Hara baxırsan şov, hər saatımız şov Sanki ötüb keçən həyatımız şov Hanı Qarabağımızın o sarı gəlini İndi düşmən əlləri oynatdıqca sarı telini Gözləri yolda qalıbdır gözəli Qarabağın İndi həmin gözəli bəzəyi düşmən yatağına Güya vətən sevib deyirik ki can vətən Biz məqər görməyirik mi ağlayır qan vətən Kim ağlayacaq vətənin bu gününə Sən ağlasan öz gününə, mən isə öz günümə Daş üstə daş qoyub dikmişik dövlətimizi Göz yaşımız ilə qurmuşuq ölkəmizi Hey Azəriyəm deyən dərk elə Ya bu vətəni sev, ya da dərk elə Vətən sənin torpağının Qüdrətinə qurban olun Babəkinin koronunun Qeyrətinə qurban olun Canayın Fərqi yoxdur xaraba ya da abadlıq Fərqi yoxdur izində ya da ki azadlıq Hər kim ki tanımırsa doğulduğu millətini Demək o şəxs tanımır Allahının öz dilini Düzdür ki inkişaf eləyir bugün vətənimiz Görəsən inkişaf edirmi bizim birliyimiz Biz əgər var olsaq, qütümlükdə bir olsaq Yaşatacaqdır hər zaman dünyada birliyimiz And içirək Biz də and içirik Sevəcəyik biz ana vətəni ölənə qədər And içirək Biz də and içirik Həyatımızın günəşi sönənə qədər İstəmirəm mən bu dünyanın nazı nemətini İstəmirəm heç kəsin torpağını, sərvətini Allah qorusun Azərbaycan millətini Allah bizə yar olsun Amin Ey mənim canımdan əziz canım Mənim ilk beşiyim, mənim son ünvanım Mən yaşamasam da həyatımı Peki sən yaşar Azərbaycanım Mənim başımın tacı xaqanım Mənim namusum, mənim vicdanım Al sənə halal olsun canım Peki sən yaşar Azərbaycanım Ey mənim canımdan əziz canım Hakkım yolu Bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. أغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى الروح المرحوم المحفول المعظوم حسين جهانگير أول روح شاد رحم الله بير فاتحة مع الصلوات اللهم صل على محمد أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم ياسين صلى الله عليه وآله وسلم والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم تنزيل العزيز الرحيم لتنذر قوما ما أنذر
zira abauhum. Oğullarından koru. Ya rahimlerin en rahmi sonun Allah. Hüseyin Cahangir oğlu ruhu şad rahim Allah'u diyor. Fatiha tüm asıl olalım. Hüseyin de öyle yok. Bütün Hazreti Fehli rahmet etti. Şu bizim ise sözüm yoktu. Bugün yine de sadık fanatlar ve yakın dostlar buradadır. Çok təəssüflər olsun ki, necə deyim, demək söz çoxdur, ürək doludur. O torpağın altına yaraşmırdı, amma nəsə, Allah o dünyasını versin. Hüseyindən bir daha dünyaya gəlməyəcək. Soğuşda yaxın. Bax, bu da fanatlarla birgə olan müsahibin var verilişinin sonu. Allah rahmet etsin deyirik. Hüseyin, ruhun şad olsun. Ruhun şad olsun. Cennet olsun yeri, mekanın cennet olsun deyirim. Gedik olup da. Yaşamamalı.